Birinizi xoş gördük, hörmətli kanal izləyicilərimiz. Bu gün gözəl qiymətdən təklif olunan iki otaqlı evimizin təqdimatındayım. Təqdimata mətbəxdən başlamışam. Gördüyünüz kimi mətbəx mebeli var. Yəni evdə xalçalardan başqa gördüyünüz bütün əşyalar qalacaq. Evdə hal-hazırda yaşayış yoxdur. Döşəmə taxta pol çox səliqəli evdir. Həqiqətən də bölgü dəhliz vasitəsilə aparılıb. Bu hissədə yerləşir qonaq otağı. Stol, stuldur, divandır var. Burada yataq otağı yerləşir. Yataq otağında əşyalar demək olar ki, hər birisi var. Girişdə belə bir qardırob. Burada yerləşir sanitar qovşaq. Gördüyünüz kimi tam təchizatdır. 48.500 statlı qiymət 2 otaqdır. Bu cür ki, satışda olan 2 otaqlar 45-46 min manata boş evlər təklif olunur. Amma gördüyünüz bu ev demək olar ki, müəyyən əşyalarla birlikdə 48.500-ə təklif olunur. Real müştəridən razılaşmaq olacaq. Yerdən kürsüdür, hündür zirzəmiyə malikdir. Kombi üçün bu hissədə yer ayrılıb. Kanallarda hər birisi yaxınlığında var. Əlaqə nömrəmiz 051 635 17 97 nömrəmizlə əlaqə saxlayıb daha dolğun məlumat ala bilərsiniz. Yerləşməli Abşeron rayonu Masazır qəsəbəsi 6 nömrəli məktəbin yaxınlığında yerləşir. Hündür ərazidə dəyərli izləyicilərimiz, izlədiyiniz üçün hər birinizə təşəkkür edirəm. Kanalımıza abunə olub videoları bəyənməyi unutmayın.